əməkdar artist Bəhram Bağırzadəyə təcili olaraq ağciyər köçürülməlidir. Biqaz xəbər verir ki, bu fikri Müsavat.com açıqlamasında Tibb Universitetinin Tədris Cərrahiyə klinikasının dəsenti Ədalət Rüstəm deyib. Öncə məlumat verək ki, Ədalət Rüstəm koronavirusa yolxan xəstələrin müalicəsində iştirak edib. Ağciyərin 90% zədələnibsə, onun bərpa olunması mümkün deyil. Bunu mən yox, tibb elmi deyir. Bu artıq pnimoniya yox, kimyevi pnevmonetdir. Burada öz-özünə bərpa baş verə bilməz. Hazırda Bəhrənbəğərzadənin ağciyəri, anlaşılan dildə desək, bir növ virus generatorudur. Buradan bütün vacib orqanlara, ürəyə, baş beyinə Mədə, altı vəziyyə, böyrəklərə, qaraciyərə virus göndərilir. Əgər ağciyər çıxarılmasa, həmin orqanlarda zədələnəcək. İstanbulda çalışan və koronavirusdan dünyasını dəyişən Azərbaycanlı həkim Tahir Bababəylinin orqanizmində də eyni vəziyyət yaşandı. Ona da ağciyər köçürmə gecikdirildi və həkim dünyasını dəyişdi. Qərar veriləndən 2 gün sonra o dünyasını dəyişmişdi. Çünki çox gözləmişdilər və artıq orqanizmin tap gətirməsi mümkün değildi. Ədalət Rüstəm bildirib ki, Azərbaycanda ağciyər transplantrasiyası həyata keçirilmir. Lakin Türkiyədə bu işi həyata keçirən peşəkar komanda var. Həkiməmçinin qeyd edib ki, Azərbaycanda xəstələrin vəziyyəti ötən aylarla müqayisədə daha da pisləşib. Artıq yolxanların sayı o qədər artıb ki, Reanimasiyalar doludur. Həkimlər çox pis vəziyyətdədirlər. Onların bəziləri çaresizlikdən ağlayırlar. İnsanlar isə ağrılashandan sonra həkimə müraciət edirlər. Bu günlərdə hər kəs özünü gözləməlidir. Hesab edirəm ki, növbəti həftələrdə günlük yoluxma 700-dən çox olacaq. Qeyd edək ki, Bəhram Bağırzadəni qoşduqları EQMO aparatları, extracorporeal membran Oksigenlənmə cihazı olub, ağciyər və ürək yerinə 2-3 həftə funksiya göstərərək mövcud olan problemin həlli üçün həkimlərə vaxt qazandıran bir müalicə üsuludur. Əməkdar artist Bəhram Bağırzadənin müalicəsi birbaşa Azərbaycanın birinci vitse prezidenti Mehman xanım Əliyevanın nəzarətindədir.